Salam uşaqlar. Bizim bugünkü dərsimiz mozaika və naxışların qurulması və rəsmin çap edilməsi olacaqdır. Mozaika və naxışların qurulması çox kiçik bir dərs olduğu üçün biz iki dərsi bir yerdə keçəcəyik, rəsmin çap edilməsi ilə bir yerdə. Yəni dərsimiz 19 və 20-ci dərslər olacaqdır. Uşaqlar, gəlin görək, mozaika və naxışları qurmaq üçün biz nələrdən istifadə edirik? Yəni biz bunu çox asanlıqla deməli keçə bilirik. Uşaqlar, mozaikaların qurulması üçün müxtəlif növ formalar vardır. Məsələn, kitabınızda düzbucaqlı forması ilə mozaika qurulmuşdur. Yəni, sadəcə bir dənə düzbucaqlı götürüb və 4 yerə bölüb, onu rəngləyib və ondan mozaikalar qurub. Biz isə başqa bir figur, fərqliliyi olsun deyə başqa bir figur götürəcəyik. Məsələn, üçbucaq figuru götürəcəyik və üçbucaq figurunun səhifəmizin sol hissəsində yazmağa çalışacaq. Daha sonra isə düz xətt alətini götürdükdən sonra üç bıçağımızı iki yerə böləcəyik. Səliqə ilə, yəni simmetrik formada iki yerə bölməyə çalışacağıq. Daha sonra isə yenidən düz xətt aləti ilə daha ortadan deməli xəttə demək olar ki 4 yerə bölmüş olacaq. 3 bıçağımızı böldükdən sonra biz rənglər qutusundan istər fərqli 4 rəng seçəcəyik və həmin bu rəngləri rəngləməyə çalışacaq ki, şəklimiz müxtəlif olsun. Mən 4 tamamilə bir-birinə zid rənglər olan rəngləri seçirəm və uşaqlar, fikir versəniz, burada mənim biraz artıqlığım qalıb, yəni xəttimi çəkərkən biraz artıqlıq olub, bunu isə mən pozan vasitəsilə pozdum. Uşaqlar, yadınıza saxlayın, əgər şəklinizdə çox səhvləriniz vardırsa və pozan aləti bunu uzaqdan görməyinizə, uzaqdan yəni bunu silməyinizə maneçilik törədirsə, şəklinizi istədiyiniz kimi artırıb lupa vasitəsilə və yaxud da ki, burada aşağıda zoom vasitəsilə, yəni ölçünün böyüdülüb kiçildilməsi. Ekranı daha doğrusu böyüdüb kiçildilməsi vasitəsilə şəkli daha da yaxından, daha da ekrana yaxınlaşdırıb pozan aləti vasitəsilə rahatlıqla poza bilərsiniz. Çünki o zaman hissəciklər daha aydın, daha böyük görsənəcək. Uşaqlar, bunu seçdikdən sonra mən seçdirmə alətimə gedirəm və Transparent Selection, yəni şəffaf seçim hissəmi seçirəm və şəklimi, yəni üç bıçağımı seçirəm. Təbii ki, şəffaf seçimdə mənim şəklim şəffaf fonda, yəni arxa fon olmadan seçiləcək və kontrol vasitəsilə və yaxud da burada copy past vasitəsilə də edə bilərəm. Copy vuraram, sonra past vuraram, eyni şəklin təkrarı yaranar. Mən isə bunu daha rahat formada kontrol bassız saxlayaraq öyrətmişdik, onu da öyrənmişdik əvvəlcə. Bu formada çoxaldıqdan sonra səliqəli formada növbəti şəkilə, yəni əvvəlki şəklimizə birləşdirdim. Daha sonra yenidən seçim alətini seçirəm. Artıq şəffaf və qeyri-şəffaf fon olmasına baxmıram. Çünki artıq bir dəfə işarə qoyduqdan sonra biz proqramdan çıxana kimi o orada eyni formada qalacaq. Artıq ikisini bir yerdə çoxaltmağa çalışacağım. Yenidən kontrol vururam və ikisini birdən çoxaldıram və yenidən onları gətirib bu hissədə birləşdirirəm. Birləşdirdikdən sonra yenidən seçim alətimə daxil oluram və onların bu dəfə 4-ünü seçirəm və 4-ünü kontrol vasitəsilə çoxaldıram və bu birisi tərəfdən ona sağ tərəfdən birləşdirməyə çalışıram. Birləşdirdikdən sonra artıq uşaqlar mən 8 fiqurumu bir yerdə seçmək imkanı əldə edirəm və onu çoxaldıram. Çoxaltdıqdan sonra uşaqlar, mən belə bir əməliyyat yerinə yetirəcəm. Biz fiqurun döndərilməsi barədə keçmişdik. Fiquru güzgü əksi formasında, yəni rotato 180 dərəcə döndərəcəm. Döndərdikdən sonra fiqurum bu formada alınacaq və həmən bu fiqurları mən üst-üstə, yəni qoyacam ki, bunlar belə bir fiqur yaransın. Belə bir fiqur yarandıqdan sonra artıq fikir verdim ki, fiqurlarım biraz böyüdükcə ekranımda yer qalmır. Biraz balacalaşdırmağa çalışıram fiqurumu. Daha sonra uşaqlar yenidən seçirəm. Fiqurumu yenidən seçirəm.
Yenidən seçdikdən sonra ekranı böyüdüyü üçün bir dəfə də artıracağım kontrol vasitəsilə fiqurumu və gətirib ekran boyu bunu bu formada ekran boyu birləşdirəcəm. Birləşdirdikdən sonra uşaqlar artıq mən bütün bu fiqurun daha doğrusu bir də seçək. Bütün bu fiqurun hamısını seçirəm. Yəni seçim alətim vasitəsilə və yenidən kontrol düyməsi ilə çoxaldıram. Çoxaltdıqdan sonra artıq mən mozaika yaratmaq üçün fikir versəniz, mən burada aralıqlara həmin bu fiqurumu yerləşdirməyə çalışacağım ki, fərqli bir mozaikam yaransın. Aha. Yarandıqdan sonra yenidən mən seçim aləti vasitəsilə istədiyim fiquru seçə bilərəm və yenidən həmin fiquru böyüdə bilərəm. Yəni dərsimiz mozaika və naxışların qurulması bu formada olacaq. Yəni uşaqlar sadəcə bir dənə üç bucaq çəkib içini rəngləməklə gördüyünüz kimi mən belə bir mozaika yarada bildim. Uşaqlar, bu bizim mozaika və naxışların qurulması dərsidir. Siz zövqünüzə uyğun, kompüter olanlar zövqünə uyğun, istədiyi formada naxışları istədiyi fiqurlarla çəkə bilərlər. Hətta karandaş vasitəsilə də istədiyiniz butamı deyim, istədiyiniz bir naxış deyim, çəkib onu çoxaldıb müxtəlif formalarda rəngləyib müxtəlif naxışlar yarada bilərsiniz. Yəni bu qədər sadədir. Fikir verdinizsə cəmi 6 dəqiqə vaxtım apardı. Bundan başqa uşaqlar, biz rəsmin çap edilməsi dərsində rəsmi necə çap etməyə çalışacaq, bunu öyrənəcəyik. Əvvəlcə burada göy hissə var. Mən sizə əvvəlcə demişdim ki, bu fail menüsüdür. Adı yazılmasa da bu fail menüsü sayılır. Üzərinə bir dəfə vururam və buradan print, printer sözündən götürülmüşdür. Çap deməkdir. Təbii ki, printer çap qurğusu olduğuna görə print də çap etmək deməkdir. Və print üzərinə vurduğum zaman, yəni bu hissədə vurduğum zaman mənə sadəcə belə bir pəncərə gələcək. Bu pəncərədən fikir versən select printer, yəni printerini seç. Əgər burada mənim printerim olsaydı, burada fərqli printer adları gələrdi. Onlardan birini seçəcəkdim və kopyalama, yəni istədiyim kopyanı, yəni bu şəkildə neçə dənə istəyirəm, 5 dənə istəyirəm, 10 dənə istəyirəm, nə qədər istəyirəmsə yazacaqdım və print vuracaqdım. Bununla da mənim şəklim çapa gedəcəkdi. Ancaq print menüsünün başqa özəllikləri də vardır. Hansı ki, burada üç bucağın üzərinə gəldiyimiz zaman bizim üçün yeni bir 3 dənə hissə açılır. Həmin bu print hissəsi bayaq üzərinə vurduğumuz hissədir. Yəni üzərinə vuranda birinci bu hissə açılır. Daha sonra isə page setup hissəsi vardır ki, yəni parametrlər, səhifə parametrləri. Bunun üzərinə vurduğumuz zaman bizim səhifəmizin ölçüsünün nə olduğu, yəni biz A4 vərəqində, yoxsa A3 vərəqində, yoxsa məktub formasında nə istəyiriksə o formanı seçirik. Təbii ki, biz adətən A4 forması seçirik. Burada portret və yaxud da landscape, yəni onun səhifənin portret, yəni insan şəkil formasındakı portretlər olur, o formada seçilməsini, baxın bu formada, yəni uzununa, yoxsa landscape, yəni mənzərə formasında seçilməsini istəyirik, bunu seçirik. Daha sonra biz centric, mərkəz hissəsindən horizontal və yaxud da vertikal olaraq seçə bilərik. Məsəl üçün, vertikal olarsa bu formada şəkilimiz olar. Horizontal olarsa şəkil tam yuxarıdan yerləşər. Vertikal olarsa biraz ortaya gələr və s. belə fiqur seçə bilərik. Buradan isə sağdan, soldan, yuxarıdan, aşağıdan səhifənin nə qədər deməli eyni olmasını. Baxın, burada cızıqlardan yuxarıda, yəni sağdan, soldan, yuxarıdan, aşağıda qıraqlarda, yəni nə qədər yer qalmasını seçə bilərik və OK vurub şəklimizi printə verə bilərik. Daha sonra burada print preview var. Print preview fikir versəniz, uşaqlar, bu lupa işarəsidir. Yəni biz çəkdiyimiz şəkili printerdə necə bizim əlimizə gəlib çatacaq, yəni şəkildə necə bizim əlimizə gəlib çatacaq, ona baxmaq üçündür. Yəni ilkin baxışdır. Deməli, uşaqlar, şəklimiz printerdən çıxdığı zaman biz mənzərə formasını, yəni seçdiyimiz üçün bizim naxışımız, baxın, bu formada olacaq. Hətta bizə lupa işarəsində verir ki, istədiyiniz kimi yaxınlaşdırıb baxa biləsiniz və bu hissədən çıxmaq üçün biz close print preview, yəni bağla düyməsini basdıqdan sonra yenidən əvvələ qayıdırıq. Uşaqlar, yəni dərsimiz budur.
Əminəm ki, hamı başa düşdü. Kim nəyə başa düşməsə yenə də soruşsun. Çalışdığım qədər kömək edəcəm. Dərsimiz mozaika və naxışların qurulması, dərsin adının altındakı tapşırıqlar və fəaliyyət hissəsindəki tapşırıqlar, fikirləş hissəsindəki tapşırıqlar və rəsmin çap edilməsi yenə də dərsin adının altındakı tapşırıqlar və fikirləş hissəsindəki tapşırıqlar yazmağa verirəm. Eyni zamanda kimin kompüteri varsa mütləq bu fiqurları işləməyə verirəm. Rəsmin çap edilməsini də kimin kompüteri varsa yenə də bunun üzərində etsin. Çünki nə vaxtsa kompüter alına printer qoşularsa bundan rahatlıqla istifadə edə biləsiniz. Yəni bu qədər dərsimiz. Sağ olun, uğurlar.